Замысла Божьего Никогда не постигнуть людям Не дано разгадать Нам судьбы своей Надо жить тем, что есть Тем, что послано нам будет Ты живи, яду не вчерашнем Не жалей Надо жить тем, что есть, тем, что послано нам будет. И живи, и о дне вчерашнем не жалей. Не изведай с путей, где вершится Господня воля. Принимай, что пройти в жизни суждено. Свою чашу испей. Salam əziz izləyicilərim, dəyərli izləyicilərim. Mən heç vaxt ümumiyyətlə ad günlərini keçirməyi, yəni məsəl ad günlərinə qarşı elə bir soyuq bir münasibətim olubdu. Çox vaxt tanıdışlarım yaxınların inciməsin deyə ad günlərinə bir qədər fikir verməli olurdum. Çünki insanlar üçün o gün əhəmiyyətli idi. Mənim üçün isə, yəni mən elə bir ailədə doğulmuşdum ki, orada ad günlərini keçirmək üçün nə nadir hallarda bəlkə ola bilərdi şərait. Anam nədənsə fürsətdən istifadə edib, nənəsə qeyd etməyə, bəzən nə söz deməyə, nəsa balaca bir şey almağa cəhd edilib, hətta 15 yaşımı da qeyd eliyibdi. Amma surəyə getdiyim ailədə isə ümumiyyətlə, yəni belə şeylərin heç bir ə e, mənası olmurdu. Və mən bu ilk dəfəlik, yəni öz ad günümdə çox ümumiyyətlə çox insanlar, hətta heç Facebook-da da mən ad günümü heç vaxt deməyə, yazmamışam. E, i̇lk dəfə nəyə görə öz ad günümə belə bir video çəkdim. Həm e, sağ alan deyə bir izləyici, bir dəfə mən 50+ plus, e, belə deyəndə stil geyim tərzinı nümayiş etdirəndə Ə orada aşağıda yazmışdı ki, vay vay, sizin 50 yaşınız mı var? Mən nə qədər gülmüşdüm ona. Çünki mənə heç vaxt yaşım maraqlandırmayıbdı. Mənə yaşadıkları mənim şə maraqlandırıbdı. Nə hiss etdiklərim e, o anda və e, həmişə məsələn qadınlardan deyirlər yaşını soruşmazlar. Amma mən heç vaxt yaşımı deməkdən utanamamışam. Hələ bəzən elə olub 45 olanda 46 demişəm, 47 demişəm. Sonra da öz üzümə gülmüşəm ki, cəmiət öz yaşını azaldır, amma mən əksinə artırıram. Və e, <laughs> sağ alana da orada yazmışam ki, inşallah sağlam olsa Yəni e, e, mən onun 50 yaşı olanda bilmirəm neçə yaşı var izləyicim hər halda azdır ki 50 yaşa belə bir reaksiya verin. Onun 50 yaşı olanda və mən sağolsam və mənim e, yenə o dövrdə video çəkməli olsam mütləqmişəm ki gəlib altında 50 yaşında duyduğu hisslərin rəyini yazsın və mən onla e, mütləq bir çay içəcəm. E, Bundan başqa mənim ən çox yadda qalan ad günüm hansıdır? Mən deyərdim ki, mənim çox-çox sevən bir şagirdim var idi. İndi gözəl bir həkimdir. Mən öz həyatımı şəxsən ona əmanət eləyirəm. Elvira Musayeva Zaqtalada rayonunda işləyir. Yəni mənim üçün biz siz o da saxur qızıdır. Amma mənim üçün o öz peşəsini içindən keçirərək, yəni öyrənən, yəni və həmçi həmçinin empatiya ilə necəki özünü özünə rəvay görmədiyi, başqasına rəvay görməyən bir həkim qızımdır. Və əvvəl bir neçə bir 2 il öncə yəni şəxsi həyatımda baş verən hadisələrlə bağlı mən onun ünsiyyətim qırıldı. Amma dünən axşam elə bilki yadıma düşdü Elifim. Elviray mən Elif deyirəm. Çox sevirəm onu. Mənim üçün o yəni ki bir də başqa şagirdlərim kimi Məsələn, Xədicə deyən bir şagirdim də var. Yəni onlar xüsusi bir yer tuturlar, amma e, yəni Elif-in e, təsəvvürən ki, o öyrənmişdi, çünki mən ad günlərini heç vaxt deməzdim. Və mənə gülməli gəlir insanlar öz ad günlərini deyəndə ki, mənim bu gün ad günümdür, yaxud təbrik eləyəndə incikliyi şey eləyəndə ki, yəni insana dəyər bir gündə və ya bir bayramda verməli deyil, dəyər tam başqa şeydir. Və e, O təsəvvür ki, dünən gecə mən ondan qızımla onun haqqında da söhbət elədim. Yadıma düşdü ki, deyirəm ki, 38 şam yandırmışdı. Yəni məktəbə tort gətirmişdi, qapını bağlatmışdı özünün, özü təşkil etmişdi, sinif də dəstək olmuşdu. Mən o sinifin bütün şagirdlərinə, keçmiş şagirdlərimə öz sevgilərimi ilətirəm. Və Elvira öyrəmişdi mən 9 martda ad günüm olduğunu və bir tort almışdı. Sə də 38 şam, 38 şam düzmüşdü. Və indi də mənim o ad günü heç vaxt yadımdan çıxmır ki, yəni insan ə, tamam da ad gününü öyrənər, tamam da tort bişitdirər, amma 38 şamı ə, yığmaq və onu düzmək, ə, görnə boyda sevginin Nə təəccüblüdürəm. Belə sevgi qazanmışam deyə mən çox-çox xoşbəxtəm. Ya mən e, belə deyək də ana, vətəndaş, müəllim sevgisini görmüşəm. Və dünən axşam da təsəvvür elə ki, gəlib mənim videonun altında həm 8 martı mənim ad günümü qeyd elibdi. Əlfim, e, inanasan, burada olan bizim apartmanın üstündə Elif apartman yazılıb. Hər onu oxuyanda e, sən yadıma düşürsən. Çünki Elif mənim üçün aşk deməkdir, sevgi deməkdir və e, sənin sevimli müəllimən sənə xoşbəxtlik arzu edirəm. həmişə e, yəni ürəyincə həyatını ürəyincə yaşamığını diləyirəm və məndən də daha cəsarətli olmağını arzu edirəm. E, övladlarım kimi səni sevirəm. Bilirsən ki, xüsusi yerin ayrıdır. E, və həm aşağıda yazdın o videonu, həm bacım bu gün elə bir ki, bir ə video göndərdi. Mənim üçün özü tərtib etdiyini mən Arzu bacım, hansı ki, mübarizəmdə də həmişə yanımda olub, dəstək olubdur. Və eyni zamanda balaca qızım da gəlibə bir təbrik göndərmişdi. Qızlar mənə Yasid deyirlər. Çünki biz padruqa kimiik, yəni rəfiqə kimi üç rəfiqə. Biz bir yerdə olanda da məyəni onları ona görə həyata gətirməmişəm ki, onlar məni dolandırsın yaxt gələcəkdə mənə baxacaqlar, baxmayacaqlar. Əgər mən onlara sevgi vermişəmsə, onlar mənə sevgini qaytaracaqlar. Yəni sevgiyi çar da itmir. Və mən bu gözəl şagirdləmə, bax bu cür gözəl şagirdləmə, eyni zamanda öz övladlarıma, bütün gözəl insanlara indi qədər çıxdığı ə, qarşıma çıxan təşəkkür edirəm və sağ alana da deyirəm ki, bu gün mənim 54 yaşım bitib. 54. Yəni 50 də də 4-ü də var. Amma mən, yəni mən, mən bilirsiniz, Meshur Psikhobolog Lapkovski demişkən, mən 50 yaşdan sonra yaşamayı öyrəndim və indi də, yəni indi mən belə deyək, o passovət ölkələrindən qalan o uşaqlıqdan sonra şəxsi evlilik həyatı qazandığım travmalardan elə bil indi azad olub, huzur tapmışam bu və kitab yazmağa başlamışam, avtobioqrafik. Çox-çox mənə əvvəllər insanlar deyiblər ki, yəsirə mənimə kitab yazın amma mən o beynimdə yəni mənim birinci hər şey yazılır və bir gün mən özüm istəyəndə yəni kiminsə yəni hətta çalışşıran bundan sonra xaçu idi yəni mən özüm istəyəni eləyəcəm və mən balıq bürcüyəm balıq bürcü bilirsiniz ki ən belə deyək də həssas və bütün bürclərin xüsusiyyətlərini toplayan bürcdür çox fədakâr sədaqətli bürcdür və ən sevdiyim kolon diax yəni Amma bu ıı, balıq bürücü olan klonumdur. Bir də ən sevdiyim qolbaq da, bax bu qolbağı da illərlə gəzdirirəm. Yəni mən insanın belə deyək də özünə məxsus nə isə ə, bir şeyi olmalıdır. Və bu gün də mən sizə ilk dəfə ə, bu, ə, belə deyək də ə, öz ad günümü, yəni özümü təbrik edirəm ki, səni təbrik edirəm ki, bu cür ağır həyata rəğmən ayaq üstə dura bilibsən və öz ləyaqətini, simanı itirməməyə çalışıbsan və çox zor ölkədə ən çox da zor olan tabular mentalitet deyib xoxuşdurduqları əcəib iyrənc insanların iyrənc qaydalarına duruş gətirib simamı qoruya bilmişəmsə az çox insanlıq özümə, Tanrıya və onun göndərdiyi vaxt-vaxt işıqlı insanlara təşəkkürümü bildirirəm və bu gün e, avtobioqrafik əsər yazmaq istəyirəm və ilk e, bu gün başladım yazmağa və onun ilk səhifəsini sizə oxumaq istəyirəm çünki o ad günümdən, doğumumla əlaqəlidir və ona epiqraf olaraq da ən çox sevdiyim bir kino var, ən çox sevdiyim qəhrəman var, Vəkil Çuti diyməkə də çuti, o kin haqqında danışacam və o kinonda, yəni Çutidə mən özümü görürəm. O da əbtəl bioqrafik kinodur. Yəni bir vəkildən danışır. Mən özüm həyatda vəkil olmaq istəmişəm. İstəmişəm ki, o mantiyanı giyinib, o gözəl çıxışlarla insanların müdafiə eləyim. Amma bu məndə alınmadı. O cəmiyyətdə də mümkün değildi. Sonra qızımı hüquqşuna etdim. Amma cəmiyyət yenə dəyişmədi və qızım dedi ki, o sistemdə mən e, vəkil, vəkil işləyə bilmərəm və Ə, ölkəni tərk etmədi. Mənim mübarizəm, mücadiləm nə olubdu? Nəyə görə olubdu? Bizim uşaqlar, bizim taleyimizi təkrar eləməsin. Daha xoşbəxt olsunlar, ölkəni tərk eləməsinlər. Yanımızda olsunlar, amma nə istiqsə bacarmadıq, çünki azıldıq. Az insan bunu istədi. Və beləliklə mənim avtobioqrafik kitabımın, ə, belə deyək də, de, epiqraf sitatı belə bu olacaqdı. Həmin kinodan, Müqəddəs Jud-dən, orada 2 dənə ə e, o məm Jud yenə işlədiyi büronun rəisi var Rey. Rey bir gün Jud-ə deyir ki, Jud məhkəməyə gedir, dəhəllədici. Dirsən qazansan da, kaybetmiş olacaqsan, yəni itirmiş olacaqsan. Çünki hər kəs, hər kəs səndən bir möcüzə istəyəcək. Hamsını qurtara bilməzsən. Jud isə ona cavab verir. Amma dənəyə bilərəm. Mən də, yəni mənə çox dedilər ki, Nə danışırsan, nə xeyri var, nə bunu içsən də xeyir yoxdur, bunu desən də xeyir yoxdur. Amma mən dənədim və nəticədə heç olmasa öz həyatımı, az uşaqlarımın həyatını, çox ətrafıma da az-çox təsir edə bildim, əsas da gənclərə və bundan fəxr duyuram. Beləliklə kitabın ilk səhifəsini oxuyuram, ilk vərəqinə oxuyuram sizə. 1967-ci il, 9 mart. Uzaq bir dağ kəndində səhər açılmışdır. Kəndin mərkəzinə yerləşən 2 mərtəbəli evdə bir hamilə qadın ağrı çəkirdi. Yanında 2 qadın doğuşa kömək edirdi. Biri qaynanası, digəri onun bacısı idi. Nəhayət, uşaq ana bətnindən ayrıldı. Amma 2 qadın çox nadir rastlanan hadisə ilə qarşılaşdılar. Uşaq bütöv pərdə ilə doğulmuşdu. Ruslarda buna rodelsya vrubashki, yəni köynəkdə doğulmuşdur deyirlər. Belə uşaqlar Guy ya çox xoşbəxt olurmuş. Guy-anı mən dürtdüm ortaya. Çünki mən bu kitabı yazmağa başlayana kimi xoşbəxtliyin və hüzurun nə olduğunu anlamadım. Çünki o qış soyuğunun hələ hiss olunduğu bir yaz səhəri doğulan o bəbək mən idim. Anam anam danışmışdı bunları mənə. Dedi ki, doğuşa kömək edən iki qadın özlərini əvvəl itiriblər. Amma nənəmin bacısı tez özünə gəlib pərdəni yırtıb. Həmişə bu sözü eşidəndə deyərdim ki, keşkə yırtmasaydı, orada boğulub ölsəydim və bütün olub keçən cəhənnəmləri yaşamasaydım. Pərdə ilə doğulmağa xoşbəhtlik deməzdim mən, fərqlilik deyərdim. Son dövrək kimi özümü həmişə çirkin ördək balası zənn etdim. Hələ nənəmin bacısı, atamın xalası sonra peşman olub. Niyə? Pərdəni yırtanda dilək tutmadığını görə. Guya bu zaman tutulan dilək yerinə yetərmiş. Lələyə baxsın. Lələy xalaya deyirlər saxurdindi. Atamın dili ilə biz də ona lələy deyərdik. Gör nəyin dərdini çəkib. Halbuki o gün o pərdəni cırmaqla o qız bəbəyinin hansı taleyə ürgəhtdiyini anlamamışdı. Və o qız o ailənin ilki değildi. Ondan əvvəl bir oğlan uşağı dünyaya gəlib, amma müəyyən müddətdən sonra ölmüşdü. Qızın adını anası Fəridə qoydu. Ata o vaxt evdə yox idi. Sonra ata evə gələndə qızının adını dəyişir və Yasəmən qoyur. Atadan qıza qalan da sadəcə bu ad olur. Bir də qırmızı palto. Niyə qırmızı palto? Çünki çox-çox illər sonra qız böyüyəndə atasına bir sual verir. Sən mənim üçün indiyə kimi nə edibsən? Ata: Kiçik olanda bir qırmızı palto almışdım dedi. Burda kiçik bir haşiyə çıxıram. Məşhur psixiatrist Gülsəran Budaycıoğlu düz deyil. Bizim qədərimiz, yəni taleyimiz biz doğulan evlərdə yazılır. Sevgini ana, həyatı ata yazır. Vay o gündən ki hər kəsi zəif yaza. Çünki oradan başlayan əskikliklər bizləri ömrümüz boyu izləyir və ruhumuzda boşluq tapan kimi bizi vuraraq yerə sərir. Gərək getdiyin yolda o qədər güclü olasan ki, hər yoxluqda dura biləsən. Yerdə qaldınsa, taleyinin köləsinə çevrilirsən. Əziz ata və analar, yadda saxlayın ki, siz sadəcə bir bəbək, yəni bir uşaq dünyaya gətirmirsiniz həm də onun taleyini yazırsınız. Sizin yazdığınızı kimsə poza bilməz və bilmirdə. Və bir evdə ana zəyif olsa, yəni yenə ata e, atalığı borcunu yerinə yetirmirsə, yenə bir təhri var. Çünki deyirlər ki, uşaq anadan e, ana ölərsə uşaq tam yetim qalır, ata ölürsə yarım yetim və vay o gündən ki, evdə ana da zəyif olsa, o uşaq batır. Və qırmızı otaqda Həkim xanımın dediyi kimi, anne acizsə, korkuyorsa, kendini ezdirir və bəbəyinin arxasında duramıyorsa, işdə işte o zaman hər şey əskikdir. Yəni insan soralara qədər güclü olsa da, bir şeylər həmişə əskik qalır. Və burada yenə bir həqiqət çıxıram. Ona görə də əziz analar, sizlər güclü olmağa məcbursunuz və məsulsunuz. Biz analar mutlu ola bilmədik. Heç olmasa güclü olmalıyıq. Güclü olmalıyıq ki, heç olmasa övladlarımız mutlu olsun. Bizə qədər davam edən çevrəni biz qırmalıyıq. Bizim övladlarımızın taleyini özləri yazmalı. Ətrafındakı insanlar və yaxud hakimiyyətdə olanlar, və yaxud müxalifətdə olanlar, və yaxud və yaxudlar yox. Yəni Bu mənim kitabımın ilk səhifəsidir. Mən avtobioqrafik, yəni həyatımda nə olubsa, onu yazacağam ki, yəni vaxtilə mən özüm bax bu cür sözlər, bu cür kitablar axtarmışam və az çox onu başqa indilərdə oxumuşam, həyatım boyu oxumuşam. Amma psixologiyada bir şey var ki, yəni səm insan psixologiyasına nüfuz etmədisə, nüfuz etmədikcə nə onu dəyişmək olur, nə cəmiyyəti dəyişmək olar. Və mən əgər kitabımda türk sözləri zədd istifadə etməli olsam, bu daha gözəldir ki, Azərbaycan dilini zənginləşdirmək, daha korrekt etmək lazımdır. Çünki bizim dildə çox şeyi, eee, demək, bir qədər e, ifadə etmək Azərbaycan dilində çətin e, olur. Bəzən söz tapa bilmirsən. Amma mən, yenə də mən səxrə oğlu ola bir çox azərbaycanlılardan e, məncə daha güclüyəm. Və beləliklə, hələlik, xoşça qalın. Bu mənim e, ikinci dəfə idi ki, öz ad günümə e, etdiyim, özümün etdiyim hədiyyəm oldu. Və çoxlu-çoxlu çoxlu gözəl yarınlara çıxmaq e, diləyirlə hələlik, xoşça qalın.